Şəmkir sakini dəm qazından boğularaq ölüp, Adelsə rayonunun Kür qəsəbəsində qeydə alınıb. Qəsəbə sakini 2000-ci il təvəllüdlü Bəhram Əliyev zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq 23 yaşlı oğlan xəstəxanada dünyasını dəyişib. Məlumata görə həmin şəxs yaşadığı evin vanına otağında dəm qazından zəhərlənib. Son dərəcə diqqətli olmaq lazımdır çünki az öncə bir daha vurğulayaq ki, az öncə də vurğuladıq ki, dəm qazı soyuq qış aylarının kabusudur və son vaxtlar bu kimi hadisələri, demək olar ki, ard-arda təqdim edirik. Ona görə də təhlükəsizlik qaydalarına zamanında riayət etmək lazımdır. Əks təqdirdə acınacaqlı nəticələr yaşanır.